Bugün Sənaye ve İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində Açıq Qapı Həftəsinə start verilib. Tədbirdə son illər ölkəmizdə peşə təhsilinin genişləndirilməsi istiqamətində görülən işlərdən və burada təhsil almağın üstünlüklərindən tələbələrə yaradılan şəraitdən danışılıb. Eyni zamanda mərkəzin tələbələrinin uğur hekayələri təqdim olunub. Müzakirə sessiyasında valideynlərin, şagirdlərin peşələrlə bağlı sualları cavablandırılıb. Tədbirdə iştirak edən şagirdlər arasında ixtisas seçiminə dair sorğu keçirilib. Qeyd edək ki, iyulun 9-una dək davam edəcək açıq qapı günlərinin məqsədi həftə ərzində şagirdlər, valideynlər, müəllimlər üçün peşə yönümü və maarifləndirmə tədbirləri təşkil etmək, peşə təhsilinin imkanları və düzgün karyera seçimi haqqında məlumat verməkdir.